Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Bugün təqdim edəcəyim 3 əsas proqram var. Hazır bu proqramlar dil öyrənmədə sizə köməkçi və yardımcı ola biləcək proqramlardır. Bunları bir-bir sizlərə təhlil etmək istəyirəm. Məsələn, düzdür, proqramın bir çox hissələri puludur, amma siz əgər proqramı bəyənsəz, həmin proqramı alıb da o proqramdan istifadə edə bilərsiniz. Məsələn, istədiyiniz bir dili seçirsiniz və burada türk dilini mən ana dili kimi götürmüşəm. Və necə deyərlər, mənə məsələn göstərir, burada səhv düz olduğunu göstərə bilər. Yəni, sırf olaraq əsl dil öyrənmək və dilin daha yaxşı yadda saxlanması üçün lazımı bir proqramdır. Növbəti proqram isə musikalarla bağlı, müziklərlə bağlı proqramdır. Burada belə deyə bilər, amma ki, məsələn, mən burada məsələn seçirəm bu, məsələn, mahnı, sırf fransız dilində mahnıdır, sırf da ki, bu proqram məqsədi mahnılar üzərindən dil öyrətməyə kömək eləməkdir. Next düyməsini vuraraq, məsələn, repeat düyməsini vuraraq siz təkrar edəcəksiniz, bunları sizə təqdim edəcək. Növbəti proqramdakı, çox qısa demək istəyirəm, çünki proqramları öz-özə təhlil edəcəksiniz. Məsələn, mən burada bir albumdan bir nüsxəni götürəm, məsələn, fransız dil üzərindən. Başlayır. I've reserved a room. J'ai réservé une chambre. Fikir versəz, bunu izah eləməyə başlayır. Bu proqramda çox möhtəşəm və müxtəlif dillərə aid eləyən proqramda, baxın, rus dilində, polyak dilində hər dildə var. Birazdan ekranda onların hansı proqramlarda onları görəcəksiniz.